9-dan 10-a keçən gecə internetdə Heydər Əliyevin heykəlinin üstünə etiraz sualları yazılmış şəkillər yayıldı və onun səhərsi gün bizə xəbər gəldi ki, iki dənə siyasi fəal, biri indalçı idi, biri indalçı deyildi, Bayram Məmmədov və Qiyasəddin İbrahimov. Onlar saxlanmışdılar, amma onlarla bağlı heç bir rəsmə qurumlarına heç bir məlumat verilmir. Və dünənlərin, dünən artıq vəkillər işə başlandıqdan sonra məlum oldu ki, onlar modda saxlanırlar və məhkəmədə dünən haqlarında 4 aylıq həbs qətim gəl tədbiri seçildi. Külli miqdarda narkotik maddə daşıma və saxlığı və satış məqsədindən bu maddəyə cinayət iş açıldı onlara. Və bizim çox böyük ehtimallarımız var ki, hökumət bu addımı məlum hadisədən sonra çox aqressiv münasibət göstərib və onları belə bir ağır işlə bu ağır işlə cinayət iş açıblar. Çünki bu hədsiz ağır işdir. Vəkillərin dediyinə görə bu işin sanksiyası 8 ildən başlayır. Bizim əvvəlcədən heç bir məlumatımız yox idi. Hətta şəkil yayılandan sonra bir iki dostumuz var idi ki, onlardan ehtimal olunur ki, bəlkə onlar eləyər. Yəni, idarə həyatından və digər məsul strukturlardan heç kimi xəbəri yox idi. Və hətta çoxumuzun tanıdığımız dostlardan biri də məcbur olub statusu, hərbisdən tezə çıxmış dostlardan biri də məcbur olub statusu yazmışdı ki, mənim heç bir məsələdə ümumiyyətlə aidət olmaqda, çünki çox adam soruşurdu ki, bəlkə sən eləmsən. Eləcə də bizim. Yəni ki, hətta bizim 2 gün ümumiyyətlə xəbərimiz olmadı ki, həqiqətən bunu kimlər yazıbdır. Ondan sonra dünən məhkəmədə özləri açıqlama vermişdilər ki, hadisə necə oldu. Ondan sonra bizim belə dəqiq səhih məlumatımız oldu. Ölkədə elə bir ictimai siyasi mühit yaradıblar ki, artıq insanlar qeyri-ənənəvi və hətta özlərinin gələcək üçün təhlükəli olan etiraz formalarına əlbatırlar. İnsanlara normal siyasi azadlıq, normal siyasi özünü ifadə mühiti yaratsalar, şərait yaratsalar, insanlar məncə bu formalı bu etiraz metodlarına əlaqmazlar. Çünki yəni, çox aydındır ki, hökumətdə bir ümumilli lider kultu var və o kulta qətiyyən toxunmaq olmaz. Və sadəcə bu adamlar yəni özləri yəni ki, heç kimlə məsləhətləşmədən, heç kimlə söhbət eləmədən belə bir etiraz formasına əlatıblar. Yəni deyirəm, bu da yəni ki, ölkədəki ictimai siyasi mühit dərəcədə ağır olmaqla. İnsanlara normal televiziya və yaxud da media və yaxud da hansı bir meydanda özlərinin ifadə şansı, şəraiti yaratsalar, yəni insanlar bu yollara əlatmazlar. Çünki indiyənə qədər gül bayramlarında dəfələrlə belə hadisə olubdur. İnsanlar gül bayramındakı xərclərin pullara və laq birinci ildə, 2009-cu ildə də 30 aprel hadisələrindən bağlıdır. İnsanlar etiraz edəndə hökumət onlara çox agresiv münasibət göstərmişdi. Kifayət qədər adamı inzibati qaydada cərimələmişdi və yaxud da sutralı xəbsə salmışdı. Yəni, yenə deyirəm, həmin gün bir grup insan sivil formadan normal, yəni ənəvi formada etiraz eləmək şansları olsaydı bu hadisə olmazdı. Yəni, maddələrin hamısı da məhkəmələrin gedişində görünür ki, qurama işlərdir. Və mən sadəcə bunda ancaq bir məntiq görə bilərəm ki, yəqin bu işin istintaq müddətində sübut olunmağa və yaxud da yəni ki, işin gedişatı daha rahatdır deyə bu maddələrdən daha çox istifadə olunur hökumət. Bir də ki, işin ağırlığını, yüngüllüyünü çox rahatlıqla özləri narkotik maddələrin kiloqramından, həzmindən müəyyənləşdirə bilirlər. Mən başqa bir məntiq görmürəm. Çünki Azərbaycanda artıq anekdota çevrilir hökumətin maddələrinə insanlara cinayət işi açmağa. Yəni, normal məntiqli heç olmasa, özünü gülüş obyektinə çevirməyən bir rejim yəni, artıq bu maddələrdən istifadə etməz. Çünki çox uzun illərdir, yəni 20-25 ildə artıq ənənəvi bu maddələrdən istifadə etməz. Biz ancaq vəkillər vasitəsində məlumat ala bilirik. İşkəncə halları olubdur, onları, hətta səhv eləmirəmizə bu günlərin bir daha vəkillər açıqdan vermişdilər ki, onlar işkəncəyə məruz qalıblar. Halbuki artıq 3 gündə onlar Nərmanovda saxlayırdılar, saxlanın və qəd saxlanın tərsxanasında. Bündəm artıq Kürdəxanıya köçürdüklər hər ikisini. Amma əlbəttə ki, onlara
təzyiqlər ona görə olunubdur ki, birinci sızınlar etiraf eləsinlər, üzr istəsinlər və hadisədən peşman olduqlarını bildirsinlər və həmin insanlar da imtina ediblər bu tələblərdən. Ona görə də onları məhkəmədən sonra da və məhkəmədə onlar öz fikirlərini səsləndiklərinə görə hansı hadisədə başlamasıdır. Onlar ifadə elədiyinə görə təzədən məhkəmədən sonra onlar Nərmanovda bir daha duyulub təzyiq maruz qaldı. Nərmanovda saxlananda polislər hər iki həbsxanadan siyasi faalda tələb ediblər ki, həm getsinlər, həmin heykəldən öz işləsinlər, baş etsinlər, həm də bununla bağlı ASTV-də bir açıqlama versinlər. Əlbəttə ki, bu günün üstü və dünənlərin sosial şəbəkələrdə kifayət qədər insan bu məsələ ilə bağlı çox satirik fikirlərini səsləndirdilər. Valla, yəni mən yenə deyirəm, yəni bu hakimiyyət hər dəfə, hər addımından bizi təəccübləndirməyə davam edir. İnsan niyə cansız əşyadan, yəni geçsin heykəldən üzr istəsin. Yəni və bu bir daha göstərir ki, əslində o narkotik maddələr, narkotik vasitələrin bundan üstündə tapılmağı, bu cinayət işi hamısı quramadır. Yəni ki, əsas məqsəd əlbəttə ki, yenə deyirəm, bu hükumətin bir dənə ümumilli pultu var və istəmirlər ki, o pult insanların gözündən düşsün və o artıq həm əvvəlki qorxunu saça bilməsin. Və bunlar da çox əsəbirlər ona qarşı, ona görə də çox külüm edirlər. Mən yadıma gəlmir ki, 3 kg heroin ilqənə qədər həssiyyəsi fərqli üstünə çıxmıyordur və ona görə də bu qədər agresivdir. Bu məsələdə əslində ümumiyyətlə heç inzibati bir pozuntu da yoxdur. Biz ən azı vəkillərlə bundan bağlı danışdıq ki, heç bir pozuntudan söhbət gedə bilməz. Nə vandalizm var burada, nə xuliqanlıq var, nə cinayət təşkil var, heç nə yoxdur. Və yəni insanlar sadəcə yenə deyirəm, sadəcə bu çox qeyri-ənənəvi etiraz metodlarındandır ki, indiyənə qədər bizim cəmiyyətdə istifadə olunmamışdır. Və biz də yəni bu adamı bilirik ki, bu adamlar siyasi məhbusdur. Fərqi yoxdur, yəni bunlar hansı əməliyyat edirlər, yəni faktlar da bunu təsdiq edir. Biz həmin insanlar axıra qədər müdafiə edəcəyik, əlimizdən, gücümüzdən nə gəlirsə bu adamları müdafiə etməkdə sərf edəcəyik.